O görüş istər sevgilisinə olan ölməz məhəbbəti ilə yaşayan Aytəkinin, istərsə də girovluqda yaşamağa məcbur edilən Aytəkinin həyatında böyük dəyişiklik etdi. Özümdən xəbərsiz nəfəs alıb verməyə məhkum edildiyim zamanlarda qarşıma çıxan Fabian bu həyatı dəyişdi. Bu tanışlıq məni ən azından öz torpağında girov olub alçaldılmaqdan qurtardı. Kəlbəcərdə saxlanılarkən işgəncələr azalmışdı. Təqribən 1995-ci ilin yaz ayları idi. Ermənilərin dediyinə görə müvəqqəti atəşkəs olmuşdu. Bunu bizə hər gün aramıza qoşulan yeni qadınların daha gəlmədiyindən hiss edirdik. Onların da elə bil gözü doymuşdu qanından, əldə etdiklərini istifadə etmək arzusunda idilər. Qadınlar da mübarizədən yorulmuşdu. Qaytarılanlar qaytarılmış, fürsət tapıb intihar edənlər ölmüş, qalanlar isə ya iradəcə zəif çıxıb ölümdən qorxanlar, ya hansısa yaxın qohumuna görə bu əzablara sinə gələnlər, ya da ki, satqın çıxanlar idi. Düzdür, satqınları da qınaya bilmərəm. Onlar da işgəncələrə dözə bilmədikləri üçün satılmışlar, zümrəsinə aid edilmişdi. Amma onlarla bizim fərqimiz sadəcə yemək və yataq yerimizdə idi. Bütün qadınlar onlara nifrət edirdi, elə mən də. Amma indi onları başa düşməyə çalışıram. Çünki onların etdiklərini satqınlıq və ya alçaqlıq adlandırmaq olmazdı. Bəlkə də onlar həyatı bizdən yaxşı dəyərləndirirdilər. Gördüyümüz işləri fərqli deyildi. Biz də kiminsə yatağına salınırdıq onlar da, biz də işləyirdik onlar da. Sadəcə biz məcbur şəkildə döylə-döylə bu işlərə sürüklənirdiksə, onlar könüllü edirdilər. Nəticə baxımından bu eynidir, sadəcə bizim onlara baxış tərzimiz fərqlidir. Onlar isə daima istəyirdilər ki, biz onları anlayaq. Universitetdə oxuduğum vaxtlarda belə bir şey diqqətimi cəlb etmişdi. İsraildə hər hansı bir insan əsirlikdə olarkən işgəncələrdən əziyyət çəkdiyi üçün, əzablardan qorxduğu üçün nəyəsə razılıq veribsə, bu cinayət deyil. Onu cinayət məsuliyyətinə cəlb etmirlər, amma insanların öz arasında müəyyənləşdirdiyi bir qanun var. Yazılmamış qanun. Biz yazılmamış qanuna görə onlara satqın adı verirdik. İndi isə yadıma düşəndə buna peşman da oluram. Axı, insan ağrı qarşısında acizdir. Bu istər mənəvi, istərsə də cismani ağrı olsun. Mən onda heç düşünmürdüm ki, necə olur. Mən namus, qeyrət anlayışı ilə hamısını gücana qurban verir, bunu satqınlıq adlandırmıram. Amma bu insanların döyülməkdən qorxduqları üçün nəyəsə könüllü razılaşdıqlarını satqınlıq adlandırıram. Atalar yaxşı deyir axı, heç kəs öz ayranına turş deməz. Mən bu dəftəri yazanda onları da yadıma salmağa çalışdım. Kiçik müqayisədən sonra millətimin adına sevindim də. Çünki içimizdə satqın adını verdiyimiz azərbaycanlıların sayı çox az idi. Mənim tanıdıqlarım 3-4 nəfər idi. Bunlardan bir ikisi də atası, anası başqa millətdən olanlar idi. Biz hər gün səhər binanın qarşısına yığılır, girovlara nəzarət edən Akopyan Şarkisin əmri ilə iş yerlərinə göndərilirdi. Bu iş yerləri ya Kəlbəcərdəki erməni hərbi hissəsi, ya donuzların saxlanıldığı fermalar, ya da zavod və sexlər idi. Bunların içində Xocalıdakı Zərinbağ daş yatağı, Kəlbəcərin Söyüdlü və Qızıl Bulaq qızıl yataqları da var idi. Bu yerləri ona görə xatırlayıram ki, buralarda işləmək mənim də bəxtimə düşmüşdü. Nəinki bizi oraların təmizlik işlərinə, yemək hazırlamağa göndərirdilər. Hətta elə olurdu ki, kişilərə xas olan işlər də görürdü. Bizə daş daşıdır, ağac kəstirirdilər. Xocalıdakı ağacları kəsəndə ağacın altında qalanlar, mərmər kəsərkən daş mişarının kəsib doğradığı girovlar da az olmurdu. Onlara münasibət isə erməninin girova olan məlum münasibəti idi. Girovlar ya elə oradaca qalıb can verir, ya da Leyla Bagdasarovanın amputasiya otaqlarına göndərilirdi. Bu cür əməliyyatların girov düşdüyümüz günlərdə görmüşdük. O vaxt 5 yaşlı bir uşağın bazı sümüyünü amputasiya otağında kəsib çıxarmışdılar. Bu cür yaralananları da geri qayıtmamaq məqsədi ilə Xankəndinə göndərirdilər. Kəlbəcərdə olanda intihar da asanlaşmışdı, amma indi də intihar etmək istəyənlərin sayı az idi. Hər kəsin yaşamaqda bir məqsədi var idi. Kim sağ qalıb vətənə qayıtmaq,
Kimi də bacısını, anasını, qızını qurtarmaq istəyirdi. Həmin müəssisələrin rəhbərləri istədikləri qadını öz kabinetinə aparmaq imkanına da malik idilər. Bizim üçün işlədiyimiz zaman söymələri, əl atmaları, qabağımıza yediklərindən qalan artıq sümükləri tullamaları da adiləşmişdi. Yemək isə gündə 2 dəfə verilirdi. Çörəyin 1/4 bir hissəsi və sup. Bunu da yeməyə və istirahat etməyə cəmi 15 dəqiqə vaxt verirdilər. Bu səhər saat 7-dən axşam saat 7-8-ə qədər verilən yeganə istirahat idi. Beləcə bir zamanı qabağımıza salıb aparır, ya da zaman bizi qabağına salıb şallaqlaya-şallaqlaya qovurdu. Günlərin keçdiyini isə bəzən saniyələrinə qədər sayır, bəzən də sürətlə gedən qatarın pəncərəsindən gördüyün ağaclar, dağlar, çollar kimi ötüb gedirdi. Nə gördüyümüzü belə dərk etməyə imkan tapmadan. 1996-cı ildə kölə həyatı yaşadığım günlərin birində Kəlbəcərin söyüdlü qızıl yatağında işləyən fəhlələrə yemək verirdim. Qızıl yataqlarında işləməyə gəlmək girov üçün sanatoriya idi. Kimin bəxtinə bura düşürdü, üzündə sanki çiçək açırdı. Burada 30-dan çox işçi var idi. Onların çoxu erməni deyildi, hətta qafqazlı da deyildi. Bəziləri danışıqlardan farslara oxşayırdılar. Fars hərfləri ilə yazılan kamaza oxşar maşınlar da çox idi. Onlarla harasa dağdan yığılan daşı torpağı daşıyırdılar. Bir qismi də ingilis dilli işçilər idi. Bunun üçün insana münasibət fərqli idi. Qeyri-normal hərəkətlər də yox dərəcəsində idi. Hətta bizə nəzarət edən ermənilər də burada mədəni kübar olmağa çalışırdılar. Bu, sadəcə bizi gətirən köhnə avtobusun oradan tərpənməsinə qədər davam edirdi. Bir də səhər-səhər ora çatandan sonra. Ermənilər elə bil nəyisə gizlədirdilər onlardan. Məncə işçilərin çoxunun bizim girovluqda olduğumuzdan da xəbəri yox idi. Bizə verilən tapşırığa görə kiminləsə nəsə danışmaq olmazdı. Bunun cəzası ölmə qədər gedib çıxırdı. Ya da Şarkisin dediyi kimi orqanlarımızı çıxardıb sata bilərdilər. O deyirdi ki, əgər icazə versələr sizi Lellaya satıb milyoner olardım. Yoxsa hər gün sizin nazınızla oynamaq mənim nəyimə lazımdır? Ora aparıldığım günlərin birində bəxtim açıldı. İş bitəndən sonra bizi maşınlara mindirəndə kimsə qolumdan tutub məni özünə tərəf döndərdi. Başımı yuxarı qaldıranda tanış bir sima gördüm. Bu adam Vaskanyanın evində gördüyüm sarı saçlı fransız idi. Qolumu buraxmadan nəzarətçiyə erməniyə nəsə dedi. Hiss olunurdu ki, bu dığa fransızın nə dediyini başa düşmürdü. Mütilik göstərərək başqa bir nəfəri çağırdı. Fransız hələ də mənim qolumu buraxmamışdı. Üzümə elə sevincək baxırdı ki, elə bil nəsə bahalı bir şey tapmışdı. Onun rus dilini bildiyindən xəbərim var idi. Başqa dildə danışması isə yəqin mənim başa düşməməyim üçün idi. Bu zaman digər bir erməni gəldi. Onunla nəsə danışdılar. Danışıqlarına yalnız Vaskanyan sözünü başa düşdüm. Məni həmin fransıza təhvil verdilər. Həmin gün bu bədbəxt türk gözəlinin qadınların yaşadığı həbsxanaya yox, zavodun həyətində yeni tikiliyə bənzəyən bir binaya gətirdilər. 19 yaşıma çatmağıma baxmayaraq, həmin gecə qaldığım otaq qədər səliqə səhmanlı otaq görməmişdim. 19 yaş dedikdə məni girovluqda olduğum dövrü hesab etmirəm, çünki bu illər insan taleyi deyil, buna yaşamaq demək olmazdı. O gündən mən Fabian adlı fransızın malı oldum. Həmin gün onu görmədim, amma sonra məni onun yaşadığı evə apardılar. Bu ev zavodun yaxınlığında idi, amma evdə lazım olan hər şey var idi. Düz 2 il fransıza qulluq etməklə bu evdə yaşadım. Bu tanrının mənə göndərdiyi hədiyyə idi. Həmin bu evdə günləri çox rahat keçirirdim. Sözün əsl mənasında xanım kimi yaşayırdım. Nə əziyyət var idi, nə də işgəncə. Həmin o evdə Ramilə xəyanəti də burada etmişdim. Deyəsən Ramili unutmuşdum. Çox qəribədir, o vaxt belə düşünmüşdüm. Əgər məni indi elimdə, obamda olsaydım, atam anam sağ olsaydılar, bəzi ailələrdə kim məni sevdiyimə, Ramilə yox, başqasına versəydilər. Ərə getdiyim adam da bu cür yaxşı adam olsaydı, mən Ramili unudardım mı? Hər dəfə mənə də xoş təsir bağışlayan bir hissi yaşadığım üçün bunu Ramilə xəyanət hesab edərdim mi? Zaman bütün yaraların dərmanıdır. Mənim də yaramaz zaman məlhəm oldu. Bədənimdə qalan təkcə siqaret közlərinin izləri idi.
çox təəccüblü də olsa, bu güzaran məni bəzi şeyləri unutmağa məcbur edirdi. Onu tanıdıqca insanlığı məni heyran edirdi, həddindən artıq mədəni adam idi. Köləsinə belə tapşırıq verəndə zəhmət olmasa ifadəsi dilindən düşməzdi. Mən taleyim bu oyununa inana bilmirdim. Deyirlər, Tanrı insana daşıya biləcəyi qədər yük verir. Deməli, bütün başıma gələnləri daşıya biləcək güzdə olmuşdum ki, Tanrı mənə bu qədər əzab yükləmişdi. İndi isə artıq o limitin bitdiyini görüb bu cəhənnəm mələyini mənə yetirmişdi. Vaskanyanın yanında qaldığım zamanlarda hər an ondan Gülcahanı soruşurdum. O da görüşə biləcəyimizə ümid verirdi. Amma Kəlbəcərə gələndən Gülcahan haqqında heç kimdən məlumat ala bilmirdim. Yaşayıb, yaşamadığını da bilmirdim. Fabianla qarşılaşmamışdan bir neçə gün öncə yaşamağın heç bir dəyəri olmadığı qənaətinə gəlirdim. Gülcahan üçün yaşamağım isə artıq yaşamaq üçün bir bəhanəyə çevrilmişdi. Bunu özümə etiraf edə bilməsəm də, qəlbimin bir küncündə buna qərar vermiş, amma hər vəcihlə mənliyimdən gizlətmişdim. Hətta bəzən Gülcahanı belə unudur, yalnız olduğumu düşünürdüm. Bu ərəfədə fransız iş adamının mənim qarşıma çıxması bəxtimi plov üstündəki buda bənzətdi. Bir vaxtlar şikayətləndiyim Tanrıya şükür etməyi də unutmuşdum o illərdə. İnsan hər hansı bir işə içində olduğu zaman qiymət verə bilmir. Nə zaman ki iş bitir və ya o işi başqası görür, kənardan onu yaxşıca təhlil etmək imkan olur. Mən bir zamanlar Fabianla xoş günlər keçirən Aytəkini indi kənardan daha yaxşı analiz edə bilirəm. Necə ki, insan güzgü olmadan özünü görmür, lakin güzgü qarşısında özünü yaxşıca görüb tanıyır. Mən o Aytəkini indi uzaqdan daha yaxşı görürəm. Çətin günlərinin səbəbkarı kimi Tanrını günahlandıran Aytəkin, cəhənnəmin içində cənnət vadisinə düşməsinə görə Tanrısına bircə dəfə də olsun sağ ol deməmişdi. Buddistlərin dünya görüşünə görə müsəlmanlar çox tənbəl ruhda tərbiyə alırlar. Onlar deyir ki, siz müsəlmanlar problemlə üzləşəndə Allah, özün kömək ol və ya Tanrı, sən necə məsləhət görürsən elə olsun deyirsiniz. Amma buddistlər heç bir halda onu köməyə çağırmırlar. Bütün problemləri əldə etdikləri şuur və məntiqlə həll etməyə və ya dərk etməyə çalışırlar. Doğrudan da bu fikirlə razılaşmamaq olmur. Axı biz niyə hər şeyin göydən gələcəyinə ümid edirik? Bəs biz özümüz nəyə lazımıq və hər şeyin göydən gəldiyinə inanırıqsa, Fabianın da Allah tərəfindən göndərilməyinə inanmalı, ona şükür etməliydim. Bir-iki dəfə dilimin ucuna gəlməsinə baxmayaraq, ürəklə Tanrıma şükür etməmişdim, amma nənəmin dediyi ibrətamiz rəvayətə söykənərək o günümə şükür etməliydim. Axı mən digər qadınlardan fərqli olaraq çıxılmazların içində geniş, aydın bir meydan tapmışdım. Sözsüz ki, orada qalan qadınların hamısı mənim bu vəziyyətimi bilsəydilər, mənə paxıllıq da edərdilər. Qonşu qızın imkanlı adama ərə getməsinə görə paxıllıq etdikləri kimi. Amma onlar yəqin ki, mənim yaşadığımı düşünürdülər. Amputasiya otaqlarına aparıldığım fikri ilə razılaşmışdılar. Buna görə ermənilərə nifrət də edirdilər. Mənim qolumdan tutularaq saxlanıldığımı Esmira və nəzakət görmüşdü. Dəqiq anlamadıqları vəziyyəti bir az da bəzəyərək danışmışdılar qadınlara. Onlar da acınacaqlı şəkildə mənim halıma acımışdılar yəqin ki. Fransızla yaşadığım günlər həqiqətən şükürlü günlər idi. Bu ən azından nənəmin şükrü məntiqi ilə belə idi. Onun tez-tez danışdığı rəvayətlərdən biri belə idi. Bir gün Məhəmməd Peyğəmbərimiz atını minib Allahla görüşə gedir. Yolda qurumuş bir ağacın dibində Ərəbistanın qumluq səhralarında istidən və küləkdən qorunmaq üçün qumla üstünü örtmüş bir kasıb görür. Kasıba yaxınlaşanda həmin kasıb kişi Peyğəmbərdən hara getdiyini soruşur. Peyğəmbər Allahla görüşmək üçün getdiyini deyir. Kasıb deyir ki, Allaha mənim vəziyyətimi danış, bu qədər acınacaqlı həyat keçirdiyimi söylə, mənə bu vəziyyətdən çıxmağım üçün bir yol göstərməsini xahiş et. Peyğəmbər deyərəm deyib yoluna davam edir. Bir az getdikdən sonra qarşısına bir adam da çıxır. Bu adam isə çox varlı insan idi. Yanımda əshabələri, başımın üstündə uçan quşları belə var idi. Bu varlı kişi də peyğəmbərlərdən hara getdiyini soruşur. Peyğəmbər buna da Allahla görüşə getdiyini deyir. Varlı kişi peyğəmbərdən xahiş edir ki, Tanrıdan onun var dövlətinin azalmasını istəsin. Peyğəmbər bunun səbəbini soruşur. O deyir ki, mənim pulum çoxdur, qorxuram ki, bu var dövlət məni yolumdan azdırar.
səhv yola salar, Tanrımı unutturar. Peyğəmbər də buna deyərəm deyib yoluna davam edir. Peyğəmbər görüşdən qaydanda birinci olaraq qarşısına həmin varlı kişi çıxır. O xahişini Tanrıya çatdırıb çatdırmadığını soruşur. Peyğəmbər deyir ki, bəli dedim. Bəs o nə dedi? Dedi ki, Allaha olan şükrünü biraz azalsa, pulu da azalar. Estağfurullah, adam da şükrünü azaldar. Allah sənə min şükür, min şükür deyə varlı kişi Peyğəmbərin yanından uzaqlaşır. Peyğəmbər qaydanda həmin kasıb kişinin də yanından keçir. Kişi də onun sözünü Allaha dediyini soruşur. Peyğəmbər deyir. Bəli dedim, o nə dedi? Dedi ki, oturub durub şükür etsin, əgər Allaha etdiyi şükürünü çoxaldarsa, arzuları da yerinə yetər. Necə şükür? Mən hansı günümə şükür edim? Mənim şükür edilməli nəyim var? Sən nə danışırsan? Elə bu vaxt külək əsir qumu sovurur, kişinin qumla örtülmüş çılpaq bədəni günün qabağında qalar. Peyğəmbər, indi isə bu günlə şükür et, hələ də əlin qolun üstündədir, o qumu yenidən üstünə yığa bilərsən deyib gedir. Bəli, mən də şükür etməli idim, o günlərə ən azından əlim qolum üstümdə idi, nəyəsə görə müqavimət göstərən mübarizə apara bilirdim. Amma bütün yaşadıqlarımdan sonra Tanrının mənə ucunu göstərdiyi xoş günlərə görə şükür etməmişəmsə, bunu günah olaraq yazsan mənim dəftərimə. Axı güclüdür, bizim etdiklərimiz onu qəzəbləndirə, o isə bizi cəzalandıra bilər. Biz isə məzlumuq, nə şikayət etməyə, nə cəzalandırmağa, nə üsyan etməyə heç bir haqqımız yoxdur. Güclülər həmişə haqlıdır. Tanrı yəqin ki, mənim ona şükür etmədiyim üçün üzrlərimi qəbul edər. Məni bağışlayır, axı o adil Allahdır, onun mənə rəva gördüklərini kim qəbul edib bağışlayacaq bilmirəm.